Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Noyabrın 16-sında dövlət sərhədində Ermənistanın təxribatları nəticəsində baş verən döyüş əməliyyatları zamanı Azərbaycan ordusunun aşağıda adları göstərilən hərbi qulluqçuları şəhid olub. Bunlar Leytinant Niftəliyev Ümid Orucoğlu, Gizir Cabbarov Orxan Hətəmoğlu, müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Kiçik Çavuş Əliyev Natiq Yusifoğlu, Əskər Ağayev için Mərifət oğlu, Əskər Əlizadə Elmin Samir oğlu, Əskər Əliyev Elçin Ramil oğlu, Əskər Xəlilov Murad Qalib oğlu. Allah şəhidlərimizə rəhmət eləsin. Başın sağ olsun vətən. Ermənistan Müdafiə Nazirliyi Laçın Kəlbəcər istiqamətində gedən döyüşlər zamanı verdikləri itkilər barədə rəsmi açıqlama yayıb. Ermənistan Müdafiə Nazirliyinin verdiyi məlumata görə Ermənistanın bir hərbi qulluqçusu həlak olub, 13 nəfər əsir düşüb, 24 nəfərin taleyi barədə isə məlumat yoxdur. Eyni zamanda Ermənistan 2 döyüş postunu da itirib. Nazirlikdən həmçinin bildirilib ki, itkin düşən hərbi qulluqçuların tapılması üçün axtarış işləri görülür. Ermənistanın Pastarqam saytının verdiyi məlumata görə, Ermənistanın baş naziri Nikol Paşinyan Zəngəzur dəhlizinin açılması ilə bağlı sənəd imzalayıb. Sayt iddia edir ki, məhz bu sənəd imzalandıqdan sonra hərbi əməliyyatlar dayandırılıb. Saytın bir digər iddiası da ondan ibarətdir ki, Nikol Paşinyan yaxın zamanda istifa verəcək və Ermənistanı tərk edəcək. Sərhəsiz Reportyorlar Təşkilatı bu il dünyada qətlə yetirilən media təmsilçiləri ilə bağlı hesabat hazırlayıb. Sərhədsiz Reportyorlar Təşkilatı 2021-ci ildə vəzifə borcunu yerinə yetirərkən öldürülən jurnalistlərin siyasına bu il iyunun 4-də Azərbaycanın Kəlbəcər rayonunun Susuzluq kəndi ərazisində erməni terrorçularının bastırdığı tank əleyhinə minaya düşərək şəhid olan Azərbaycan Dövlət İnformasiya Agentliyinin müxbiri Məhərrəm İbrahimov və Azərbaycan televiziyasının operatoru Siraj Abışovun da adını salıb. Təşkilatın hazırladığı hesabata görə bu il dünyanın 20 ölkəsində 38 jurnalist vəzifə borcunu yerinə yetirərkən öldürülüb. Milli Məclisdə hərbi qulluqçuların statusu haqda qanun layihəsi hazırlanıb. Bu layihə silahlı qüvvələrin bütün növlərinə aiddir. Deputat Tahir Kərmili deyib ki, Dövlət Sosial Müdafiə Fondunun 2022-ci il büdcəsi haqda qanun layihəsinə əsasən hərbi qulluqçuların maaşları dövlət qulluqçularının maaşından az olmamalıdır. Hərbiçilərin ildə bir dəfə müalicə alması da bu qanunda öz əksini tapıb. Eyni zamanda döyüşlərdə iştirak edən hərbi qulluqçulara 2-3 qat artıq maaş verilməsi də nəzərdə tutulub. Azərbaycanda hərbi qulluqçulara hərbi xidmətlə əlaqədar qoyulan qadağalar və məhdudiyyətlər müəyyənləşib. Bu, hərbi qulluqçuların statusu haqda yeni qanun layihəsində öz əksini tapıb. Qanun layihəsinə əsasən hərbi qulluqçulara aşağıdakılar qadağan edilib. Bunlar tətil etmək, seçki orqanlarında vəzifə tutmaq, siyasi partiyalara, QHT-lərə, dini qurumlara və həmkarlar ittifaqlarına üzv olmaq, yığıncaqlarda, nümayişlərdə, küçə yürüşlərində və piketlərdə iştirak etmək, sahibkarlıq fəaliyyəti ilə məşğul olmaq, müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularına mülki peşə, orta ixtisas və ali təhsil müəssisələrində təhsil almaq, daimi yaşamaq üçün xaricə getmək, siyasi və dini təbliğatlarla məşğul olmaq, dövlət sirri yaymaq qadağandır. Azərbaycanda həlak olmuş hərbi qulluqçuların ailə üzvlərinin sosial müdafiəsinə dair tələblər müəyyənləşib. Hərbi qulluqçuların statusu haqda yeni qanun layihəsinə əsasən, həlak olmuş hərbi qulluqçuların
Ailə üzvləri digər yaşayış sahəsi verilmədən yaşadıqları yaşayış sahələrindən eləcə də yaşayış sahəsini almağa və ya yaşayış şəraitini yaxşılaşdırmağa ehtiyacı olan şəxslər uçotdan çıxarıla bilməzlər və onların müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqanın müəyyən etdiyi qaydada xüsusi mülkiyyətdə olan yaşayış sahəsi almaq hüququ var. Həlak olmuş hərbi qulluqçunun ailə üzvlərinin müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqan tərəfindən müəyyən olunmuş qaydada və məbləğdə kirayəyə götürülmüş sahədən istifadə haqqına görə pul kompensasiyasını almaq hüququ var. Bu kompensasiya məbləğin müəyyən edilməsində hərbi qulluqçu həlak olduqdan sonra onun həmin nigahdan doğulmuş uşaqları da nəzərə alınır. Həlak olmuş hərbi qulluqçunun ailə üzvlərinin hərbi tibb müəssisələrində və digər müəssisələrdə güzəşli şərtlərlə tibbi təminat, sanatoriya, kurort müalicəsi və istirahət hüququ saxlanılır. Xatırladaq ki, bütün bu tələblər yalnız həlak olmuş hərbi qulluqçulara aiddir. Müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları buna şamil olunmur. Bu arada, yuxarıda göstərilən maddələr özü tərəfindən qəsdən törədilmiş cinayət yaxud narkotik vasitələrdən, psixotrop maddələrdən və ya güclü təsir edən digər maddələrdən istifadə olunması nəticəsində vəfat edən hərbi qulluqçuların ailə üzvlərinə şamil edilmir. Prezident İlham Əliyev Bakı şəhərinin mənzil kommunal təsərrüfatının maddi texniki təchizatının yaxşılaşdırılması ilə əlaqədar tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən Bakı şəhər icra hakimiyyətinin mənzil kommunal təsərrüfatının kommunal təyinatlı texnika ilə təmin edilməsi məqsədi ilə Azərbaycanın 2021-ci il dövlət büdcəsində nəzərdə tutulmuş prezidentin ehtiyat fondundan Bakı şəhər icra hakimiyyətinə 18 milyon 800 min manat vəsait ayrılıb. Və sonda noyabrın 18-nə gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, arabir tutulacaq. Əsasən yağmursuz keçəcək. Gecəyə doğru bəzi yerlərdə yağış yağma ehtimalı var. Mülayim cənub küləyi əsəcək. Havanın temperaturu gecə 2-5, gündüz 10-13 dərəcə isti. Bakıda gecə 3-5, gündüz 11-13 dərəcə isti olacaq. Atmosfer təzyiqi 770 mm civə sütunu təşkil edəcək nisbi rütubət isə 60-70% olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz olacaq. Gecə və səhər saatlarında duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2 dərəcə şaxtadan 3 dərəcə isti olacaq. Gündüz 9-14 dərəcə isti olacaq. Dağlarda isə 5-10 dərəcə şaxta, gündüz 3-8 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.